Novruz bayramı münasibətilə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin Aztelekom MMC tərəfindən növbəti dəfə xeyirxalq sosial aksiya həyata keçirilib. Bu dəfə MMC kollektivi tərəfindən Hacı Qabulda ağac əkmə işləri görülüb. Kampaniyada 50-dən çox könüllü iştirak edib. Həmçinin aksiya iştirakçılarına yerli sakinlər də qoşulub. Belə ki, Hacı Qabul rayonunun giriş qapısı və Şəhidlər xiyabanının ətrafında ağacların əkilməsi üçün boş sahələr seçilib. Ərazi öncə kol-kosdan və kənar əşyalardan təmizlənib. Kampaniya çərçivəsində 100-dən çox həmişə yaşıl, Eldar Şamı, Küçünar və Şam ağacları əkilib. Həmçinin ərazidə olan digər kül kolları və ağacları daranılıb. Yeni əkilən ağaclarla yanaşı ərazidə olan başqa ağaclar da suvarılıb. Yaşıllıq ərazilərinə qulluq göstərilib. Kampaniya təbiətə töhfə vermək, insanlar tərəfindən ekoloji mühitin qorunması məqsədi ilə gerçəkləşdirilir. Yaşıllıq sahələrinin artırılmasına xidmət edən belə aksiyaların gələcəkdə də davam etdiriləcəyi bildirilir. Keçirilən ağac əkinində zəhməti çəkənlər aksiyada könüllü olaraq sevgi hissi ilə iştirak etdiyini bildirir. Belə ki, ətraf mühitin qorunması, yaşıllıq artırılmasını özlərinə borc bilən kollektiv üzvləri gələcəkdə də bu kimi işlərdə öz əməklərini əsirgəməyəcəyini söyləyirlər. Aztelekomun bu təşəbbüsünü çox yaxşı qiymətləndirirəm, çünki təbiətə hər zaman qulluq lazımdır. Gənclərimizin hər zaman belə aktiv işlərdə olmağını mən dəstəkləyirəm bir gənc olaraq şəxsən özüm də rayonun bir çox tədbirlərində, bu kimi tədbirlərində iştirak edirəm. Çünki bu həyatdır, bu sağlamlıqdır. Təxmini bəlkə də bir 200-300 ağac əkilibdir. Elvin Qudratov, Dünya TV.